Gözlərində açılır bu millətin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır. Gülüstana çevrilir yurdun kəndi şəhəri. Günəş dolub elə bil harda çəkilir adı. Dosta fəxarət gəlir, gözü kör olur yadı. Azərbaycan deyəndə səni düşünürük bir. Azadlığı inamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləklər neyləyəcək. Dünənim bugünüm sən, səninlə dir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz. Sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində. Sənə halaldır halal ülvü məhəbbətimiz. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz. Sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində. Sənə halaldır halal ülvü məhəbbətimiz. Sən elə bir zirvəsən, küləklər neyləyəcək. Dünənim bugünüm sən, səninlə dir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Thank you.
qeydər söyləyəcəm. Təşəkkürlər, çox sağ ol. Teymur, çox gözəl ifadə. Hərəsinin özünə məxsus bir ifa tərzi var. Təbii ki, burada yaş da önəmdə, təcrübə də önəm daşıyır. Amma gözəl ki, də muğamat oxuyur. Çox gözəl. Artıq o səsindən anladım ki, orada çox gözəl o boğazlar var. Biraz sonra yəqin ki, növbəti musiqilərində onu dinləyirik. Qurban müəllim, deyir, oğlumu axtarırdım, dostumu tapdım. Demək ki, sizin Murad müəllimlə uzun illər dostluğunuz var imiş. Və həm Murad müəllim də təbii ki, sizə qarşı olan hörməti, izzəti bu vaxtı biz reklam fasiləsində bir öyrəndik. Qurban müəllim dedi ki, Qarabağ bülbülləri məktəbinin bax ərsəyə gəlməsi, bax bu haqda şəxsən mən özüm danışmaq istəyirəm bu tarixçi haqqında. Böyük məmnuniyyətlə sizdən. Bizim üçün çox fəxriyyətlidir. Bəli, təbii ki. Murad müəllimə biz həm yaşıq, hələ Murad müəllimə mən 1 yaşda böyüyəm. O 47-ci ilin uşağıdır, mən 46-nın uşağıyam. belə götürsək. Amma məsələ bundadır ki, Murad müəllim çox məşhur adamdır. Bilirik, Murad müəllim, heç kim görməyib, mümkündür. Bundan sonra da görə bilməz. Beynəlxalq mükafatlar layiqətdir. Mükafatlar sırasındalar. İlk dəfə Murad müəllimin Qarabağ bülbülləri ansamblı Kremlidə Kremlin qurultaylar sarayında, məşhur saraydır, ittifaqda seçilir, bütün dünyada məşhur saraydır, orada çıxış eləyəndə ilə təqdim olundu. Azərbaycan Respublikasının Ağdam rayonunun Qarabağ bülbülləri çıxış eləyir. Bu adın özü o efirdə getməsi, bütün ittifaqda səslənməsi, mən indi də bax onu dedim, tüyərim biz oldu. 40-dan çox qızıl medalın layiratıdır. 40-dan çox qızıl medalın. Bu Qarabağ bülbülləri haqqında 20-dən çox sənədli və bədii film çəkilir. İlk dəfə SVKP Mərkəzi Komitəsinin, SVKP Mərkəzi Komitəsinin, Sovet İttifaqı Mərkəzi Komitəsinin fəxri fərmanına və mükafatına layiq görülür. O dövrdəki komsomol, İttifaq komsomolunun layiratı adına alır Murad müəllim. Murad müəllimin xidmətləri hədsizdir. Amma bunlar rəsmi dövlət təqdimlərdə. Amma Murad müəllimin bu ansamblının xalqın qəlbində, Azərbaycanın qəlbində çox böyük yeri var. Bu Qarabağ bülbülləri Ağdamda nəşrini vaxtdır. Göz önündədir. Yəni bunu biz heç də tərifləmirik, çünki olanı deyirik. Olanı deyirik, yox. Ağdamda nəşrini vaxtdır. Amma inkişaf elədi. Qarabağ adı ilə çıxış elədi. İnkişaf elədi, Azərbaycanın adı ilə çıxardı və dünyada tanındı. Bax, Polşa. Yugoslaviya, bütün Avropa, Fransa, Şərq dünyası, Orta Asiya, hər yerdə bunlar, Qarabağ bülbülləri, bu ansamblın müxtəlif 40 ildən çoxdur da, çıxışlar eləyiblər bunlar. Azərbaycanı tanıdılar bunlar. Mənə qalsa, tutaq ki, Azərbaycanın bir sıra atributları var, mədəniyyət atributları var da. Tutaq ki, deyir ki, bülbül, Xan Şuniski, Seyid Şuniski, Qədir İslamov. Polad Bülbüloğlu, Rəşid Beybudov, Üzeyir Əcbəyov. Bunlar Qarabağın mədəniyyət, musiqi atributlarıdır. Həmən Pladeyada, həmən sırada, mən belə qətiyyətən deyirəm, bu şəkil və şübhəsiz dərif deyil bu. Bunların haqqıdır. Həmən Pladeyada Qarabağ bülbülləri də həmən sıradadır. Həmən sırada öz yerlərini tutmuş, bu bir ansambldır ki, nəsildən nəsilə gəlir. Biz ötən verilişlərimizdə Murad müəllim bizim qonağımız olanda biz hətta danışmışdıq, Tacir müəllimə də salamlarımızı göndərmişdik. Yəni digər o zamanki ilk yaranan o Qarabağ bülbüllərinə. Orada dili bizirdil o söhbəti. O Tacir o Balçırazından danışdı. Orada bax 71-ci ildə bu ansambl təsis olunub, düzəldilib. Niyə, mən həmişə fikirləşim, niyə Qarabağ bülbülləri deyildir buna? Çünki Qarabağda bülbüllər həmişə cəsrəfir bu bir. İkinci, bizim məşhur İbrahim xanın məşhur bir qızı olub, Qudbikə xanım, şair olub. Bu İran şahına, bunu o vaxt diplomatik əlaqələrləri, orada o belə bir bayatı yazıb da. Murad müəllim, o bayatının adı nə idi? Nə tərdə o bayatı? Demək, köksün altı al-əlvandır. Yoxsundur. Vətən bağı al-əlvandır. Orada bir vətən bağı çaldırır. Bülbül tapır orada. Deyir, köksün altı, demək ki, vətən bağı al-əlvandır, köksün altı
sarı bülbül. Heyf ki burada bir bülbül yoxdur. Olsaydı. Bayaq belə yadıma çıxdı indi belə. Oradan alır. İkinci bir ad da deyim sizə. Azərbaycanın musiqi tarixində özünün çox möhtəşəm yeri olan bülbül. Polat bülbülün atası bəli, bülbül. Bəli. Professor. İtaliyada təhsil alıb. Bəli. O vaxt deyən ama İtaliyada təhsil alana qədər. Həmən o təxəllüsü də. Oradan alıb. Qara, xan, ona, ona, yox, yox, yox. Ona yuxa cabba qarayadı. Olur, Qarayadı. Şada. Toy aparırmış. Arada belə bir sakit olub. Bir də görürək ki, bir uşaq cəhcəh səsi gəldi mağara. Toy mağarına. Qavalı götürür. Cambar qarşı çıxır, şöyle bundan danca cambar çıxır. Baxırlar ki, ağacın içində elə belə bir körpə bala, başında papaq falan, oturur budağın içində cəh-cəh vurur, cəh-cəh vurur. Deyir, bunun adı nədir? Deyirlər ki, cambar qaryağı dolu, bax, deyir, bunun adı nədir? Deyirlər ki, Murtuza. Murtuzadan da xanəndə olar, adı verir. Hə, onun adı Murtuza deyil, onun adı indən sonra oldu Bülbül. Və o adına məşhurlaşdı və gəldi çıxdı. Qarabağ bülbülləri bax, həmən buldu. Seyid Şinski, Cambar qaryağı oğlu. Keçəçi Məhəmməd, Xan Şuniski və s. və s. məşhur xanəndələrin uşaqlıqda gözlə səsləri olmaq bunların. Biz o səslərin heç birisini eşitməmişik. Yəni uşaq zamanlarında eşitməmişik. Amma Murad Rzayevin ən böyük xidməti bundan ibarət oldu ki, ilk dəfə Azərbaycan mədəniyyətinə, Azərbaycan xanəndəli səsinə uşaq muğam səsini gətirdi. Və onun məktəbini yaratdı. Və o məktəbdən sırası ilə, görün, babası adamlarını çəkəcəm burada, görün, kimlər çıxıb oradan? Kimlər çıxıb oradan? Sırası ilə belə adam sayanda fikir verin. Məhərrəm Qasımov, Gülçöyrə Quliyeva, Xanım Abdullayeva, Tacir Şahmaloğlu, Nazim Zeynalov, Bəhram Məmmədov, Araz Hüseynov, Nəzakət Teymurova, Agin Bayramova, Cabir Abdullayev, Fəhruz Səxavət, İlhamir Paşayev, Arzu və başqa, Teymur Əmrah. Bəli, Teymur Əmrah. Görün, necə gözəl adamlar çıxdılar içində. Yenə də davam edəcək söhbətimizi. Hər birinə buradan salamlarımı göndərəm tüxanələrimizə. Bizim təşəkkürlərimiz var Ömür Klinikasına, bizim dəyərli sponsorumuz Ömür Klinikasına təşəkkür eləmək istəyirəm. Yenə bir növbəti elanı vermək istəyirəm, sizin çatdırmaq istəyirəm sizin nəzərinizə. İnsan orqanizmində maddələr mübadiləsi pozulan zaman bu da pilənməyə səbəb olur. Pilənmə isə bizim bir çox orqanlarımıza ziyandır, ürək qan damar sistemimizə, qara ciyərə, hətta şəkər xəstəliyində banisi ola bilər. Və əfsuslar olsun ki, bəzi hallarda da sonsuzluğa belə gətirib çıxara bilər. Ən çox da kompleks yaşayan xanımlarımız olur, hansı ki, yaz-yay fəslində daha çox bu kimi hallara diqqət yetirirlər ki, amandır, biraz kökəlmişik, kilo almışıq və bəzən hər hansısa bir tanımadıqları, bilmədikləri dərmanlardan istifadə edirlər. Bu da böyrələrə ziyandır, bir çox başqa orqanlara ziyandır. Mən sizə məsləhət görürəm ki, əziz xanımlar, heç də narahat olmayın. Çünki Ömür Klinikasında çox müasir aparatlarla və təbii müalicə metodları ilə siz bax bu bilənmədən azad ola bilərsiniz. Buyurun, müraciət edin Ömür Klinikasına. Təşəkkürüm Saniyədir və siz Saniyə mağazalarının həm rayon, həm də şəhər qeydiyyatında olan şəxslər sadəcə şəxsiyyət vəsiqənizin vasitəsi ilə kredit şərtləri ilə məişət və texnika avadanlıqlarını ala bilərsiniz. Hərbi qulluqçular da, tələbələr də, hətta kursantlar da belə bax, bu şərtlərdən istifadə edə bilərlər. Növbəti reklamlarımıza ayrılırıq, sonra yenə davam edəcək bizimlə qalın. Növbəti qonağımız artıq ailə özümüzə çevrilir, çünki mən onları çox sevirəm. Söhbət Rumba-dan gedir, iRobot bu aparatlarının Rumba. Rumba, sonra digərləri də var və Amerika istehsalı olan bax, bu iRobot aparatlarının Azərbaycandakı təmsilçisi Elşən müəllim qonağımızdır və böyük məmnuniyyətlə sizi dinləyirik. Çox təşəkkürlər, hər birinizin sabahı xeyir olsun. Bildiyiniz kimi iRobot bir Amerikan korporasiyasıdır. Artıq 4 ildən çoxdur ki, Azərbaycanda fəaliyyət göstəririk. Bu keçən dövr ərzində xanımlara bizim rumbalarımız çox yaxından tanışdır. Onlar sevə-sevə bu cihazları evlərində istifadə edirlər. Hətta o qədər sevimli olmuşdur ki, bu cihaz onlar üçün bunlara ad qoymuşlar. Hər kəs 90% demək olar ki, bunlara ad qoymuşdur.
Və rumba çox sadə bir cihazdır. Özünün, yəni ki, bütün proqramı hazırdır və evinizin bir küncündə quraşdırırıq. Çox gözəl dizayna malik və yeniləşmiş dizayna malik robotlardır. Onlara komanda veririk. Biz evdə olsaq, olmasaq belə, otaqdan otağa sərbəst keçərək bütün xalçanın üzərinə çıxır və kravatın, ondan sonra hətta çarpayının altını, bəli, hamısını, küncləri yan fırçası ilə qarşısına ataraq onların hamısını toplayır və nəzərinizə çatdırım ki, altında iki əks tərəfə fırlanan fırça var, bir yan fırçası var və bundan əlavə döşəmə ilə təmasda güclü sorma. Hətta bax, bayaqları fikir verdim, Əşə mənim bağışlayın, hətta künclərdə olan belə tozları çəkir. Bəli, bəli, yəni bu nişan verir ki, o hər bir nöqtədən 3-5 dəfə təkrar keçərək gözəl şəkildə evinizi tüpürür və tam təmizlik əldə edir. Hətta o qədər gözəl şəkildə olur ki, bu proses evinizin havası da təmizlənir. Çünki allergen tozları da eyni zamanda toplayır və biz gözlə görmədiyimizi belə. Və hər gün evinizdə işlədiyi üçün artıq əşyaların üzərində heç bir toz olmur. Bunun üçün əlavə qulluqçu dəvət edib onları təmizləmək üçün əlavə vəsait sərf etmişsiniz. Həm vaxta, həm də cibə qənaət. Pərdələriniz də vaxtından əvvəl çiklənmir və yəni, tez sıradan çıxmır. Bu arada onu da xatırladım ki, bir iRobot aprelin 7-sindən 14-ünə qədər robot həftəsi keçirir bütün dünyada və bu aksiya çərçivəsində biz də bütün məhsullarımıza, yəni belə bir şey indiyə qədər olmamışdı, 20% endirim etdik. Ay, nə gözəl, xanımlar işidirsiniz. Yəni, insanlar 20% endirim. Üçün bu, indiyə qədər bu olmamışdı, bu real endirimdir. Bu fürsəti qaçırmasınlar, istifadə etsinlər, ikil zəmanətlə robotları əldə etsinlər. Bizim digər, bax bu digər aparatımızda, onun da adı... Deməli, digər aparatlarımız burada iRobot Scuba. Scuba. Aha. O artıq, yəni onun işi başqadır. Bəli. O, xüsusi maye ilə işləyir. Bəli. Bəli. iRobotun su tankeri vardı. Həmin su tankerinə biz təmiz suyu əlavə edirik və eyni zamanda bunun qapağı qədər bu mayedən, iRobotun xüsusi mayesindən əlavə edirik və bunun köməkliyi ilə Scuba işə saldıqda döşəmənin üzərinə keçərkən bütün mikrobları 98% staflokok, eknokok və digər mikrobları məhv eləyir, suyu səpir, altındakı fırçalar vasitəsilə bütün növ döşəmələri, pol, parket, mərmər. Özür istəyir, xalçanın üstündə olar mı? Ona? Yox, bunlar xalçanın üzərinə çıxmayacaq. Və poldakı döşəmədəki ləkələri qaşıyır, yuyur və sonradan çikli suyu digər bölməsinə, konteynerin çəkir və sonunda fenlə döşəməni qurudur və işini bitirir. Və bizim... Bizim digər aparatımız iRobot Bravo-dur. Bunu da yəni, bir müddətdir artıq biz kütləvi satışına başlamışıq. iRobot Bravo, demək olar ki, bizim deyək ki, pol taxtasını əvəz edir və onun xüsusi dəsmalı var. iRobotun çox keyfiyyətli dəsmalıdır və o nəm dəsmal və bir də yəni, orada xüsusi bölmə var, orada biz su əlavə edirik. Və su hissə isə dammaq üsulu ilə dəsmalı isladır və həmin islaq dəsmalla döşəmə silinir. Eləmi? Bəli. Bəli, bravo işə düşür. Biz ona komanda verdikdə və bütün döşəmənin bütün nöqtələrini... Yəni, bir söz deyim, mən çox sevdiyim budur bax. Bilmirəm, çox belə gözəldir, balacadır, şirindir. Mən indi səhərdən bir şey hiss eləmişəm. Sizin bu halınızda, yəni bunlardan başqa bir yardımcınız ola bilməz. Hə, biraz kişicik bir qəzaya uğramışam, keçmiş olam. Amma yox, doğrudan da çox balaqlıdır və həm qəşəkdir, həm belə, necə deyilir, məlumatınızı verin, səssizdir, çox balaqlıdır. Bəli, çox səssizdir. Siz çarpayda uzanırsınız, yatırsınız və o sizə mane olmur.
siz sanki düşünürsünüz ki artık bu dayanmıştı, işlenmir. Ancak bir kadardan sonra görürsünüz ki o öz işine devam edir. Öz işini çok garip. İş bitenden sonra da köt desmalda köt çirki görenden sonra bəli, adı bəli, bunu yerini değiştirip başka bir noktaya yaparsak o yine de hemen noktaya kaydıp hemen noktadan işine devam edir. Bu nişan verir ki iRobot Brava'da Rumba'da olduğu kimi hiçbir noktanı bırakmır. Evinizde güzel temizliği elde edir. Bütün bu yani cihazlar yani iRobot'un məqsədi nədir? Ümumiyyətlə yani diğer robotlarda istehsal edir iRobot. İnsan üçün həm təhlükəli olan bütün işlərdən, yəni robotların məqsədi odur ki, robotlarla uzaqlaşsın və eyni zamanda insanlar üçün çətinlik verən işləri işlərdən onları azad etsin, onları rahatlasın və onlar yəni daha sərbəst düşünsün, başqa ideyalarını həyata keçirsin. Əslində bunlar hamısı mənə gəlir ki, vaxt qənaətidir. Vaxtı udmaq. Vaxtı udmaq, yəni həm maddi cəhətdən, hər birimizin yəni həm maddi cəhətdən qabaq oluruq. Nəzərinizə çatdırım ki, bu cihazlar hər biri şarjla işləyir, yəni artıq işıq məsələvi yoxdur, sayğac fırlanmır. Ona görə də buradan da enerjinə qəyanət olur. Digər tərəfdən nəzərə alsaq ki, allergenlər, tozlar, kanserogenlər insan sağlamlığı üçün çox zərər vuran bir şeylərdir. Çünki həkimlər müəyyən etmişlər ki, xərçəng xəstəliyinin 70% yaranma səbəbi allergenlərdir. Və ona görə də nəzərə alsaq ki, bizim bronxlarımız təmiz olacaq. Xüsusilə, məsələn, çoxlu müğənnilərimiz var, maşallah olsun. Onlara bu çox ehtiyacdır. Səslərini qorumaq üçün çox ehtiyacdır. Ümumiyyətlə, götürdükdə hər kəs üçün, yəni get-gedə insanlar bunun əhəmiyyətini dərk edir. Yəni bizim üçün yəni arvad nə iş görəcək evdə? Həmin mental bir yəni ifadədən hər kəs əl çəkir yavaş-yavaş. Bir söz deyə də gəlin elə öz dilimizlə deyə biz də tamaşaçılarımız düzgün başa düşsün. Bu dəqiqə biz çox xanımlar artıq iş xanımlarıdır. Elə deyilmi? Bəli. Yəni ayrı seçkili salınmır ki, evdə ailədə kişi işləməlidir, bərabər hüquqa malikdirlər bir çox ailələrdə, belə deyək. Bəli, belədir. Və təbii ki, xanımlar da həm evdar qadın olmalıdır eyni zamanda, həm də iş xanım olmalıdır. Eyni zamanda ana olmalıdır, eyni zamanda həyat yoldaşı olmalıdır öz yoldaşlarla. Bütün bunları bir arada eləyəndə zaman təbii ki, çatmır. Həm də insan yorulur. Amma doğrudan da, bax, bu iRobot istehsalı mənə elə gəlir ki, arada mən deyirəm, yəni bu təkrarçılıq olmasın, doğrudan da xanımların dostuna çevirir. Doğrudur, doğrudur. Valla. Doğrudur. Mənə elə gəlir ki, bunu almaq və gəlin belə eləyək, deyişəməlim. Yenə də təkrarlayaq, ayın neçəsindən neçəsinə qədər idi sizin o aksiya? Ayın 14-nə qədər. Aprel ayının 14, ayın 7-sindən, yəni dönəndən. Bəli, bəli. Aprelin 7-sindən 14-nə kimi aksadır və 20% endirim var. İstənilən robotu, yəni insanlar robotların qiymətini də bilirlər. İstənilən robotda 20% real endirimdə əldə edəcəklər və yenə də bu arada şəxsiyyət vəsiqəsi də insanlar kredit də əldə edə bilərlər. Bəli, biz ünvanı da artıq təqdim eləmişik tamaşaçılarımızın nəzərinə, ekranlardan görünür. Həmçini əlaqə telefonlarında odur ki, mütləq əlaqə saxlasınlar. Səməd Uğurlu 60, Afsiyyət Ticaret Mərkəzi, Təzə Bazarın qarşısında hər kəs tanıyır. Buyurun, gəlin və bu endirimdən yaralanın. Bahar təmizliyinə iRobot'la başlayın. Çox təşəkkür edirik, Eşəm əm. Çox sağ olun. Möhtəşəm məlumatınıza görə çox sağ olun. Mən gəlirəm sizin yanınıza. Darıxmadınız mənsiz. Necəsiz? Nə var, nə yox. Bayaqdan bəri, bax, bu balaca bülbüllərdən danışdıq. Mən istəyirəm ki, bunların bir bülbül avazını da dinləyim də, canlı-canlı. Amma qısa-qısa ki, çünki kim indi çatdırsa çatdırar, sonrakilər Səda İnformasiya proqramından sonra. Bəli, mütləq. Bulu süfün ay qabaqlın gəzəlim, Bulu süfün ay qabaqlın gəzəlim, Durubam başına dolanım gərək, Bir evdə ki sən tək gənzəl olmaya. Yuxardan, bərkdən, bərkdən. Bulu süfün ay qabaqlı gəzəlim, Bulu süfün ay qabaqlı gəzəlim, Durubam başına dolanım gərək. Bir evdə ki, sən tək gözəl olmaya, Bir evdə ki, sən tək gözəl olmaya, Ay, bərbad olub talansın gərək. Biz Səda informasiya proqramına bağlanacaq. Bu ya sonra yenə də sizi dinləyəcək.
mənim sizin səhvinizə onsuz da şübhəm yoxdur. Amma bilirəm ki, gözəl səslərdir, qeyri-adi ifalardır. Səda informasiya proqramından sonra yenidən digər uşaqlarımız da təbii ki, dinləyəcəyik. Biz isə Səda informasiya proqramına bağlanacaq və nəzərinizə çatdırıram ki, əziz tamaşaçılarımız, ən düzgün, ən operativ xəbərlər dünyada və Respublikamızda baş verən bax, bu xəbərləri siz yalnız və yalnız Lider telekanalının Səda informasiya proqramından bax, bu məlumatları ala bilərsiniz, izləyə bilərsiniz. Odur ki, mütləq olaraq gün ərzində izləyin və indi bağlanırıq. Sədadan sonra bizimlə qalın, çünki digər ifaçılar hələ qalıb. Hökmən gəlib tapar məni Yer üzündə bir it varsa Gəlib tapıb qapar məni Min nəfərə bir dərd olsa Hökmən gəlib tapar məni Yer üzündə bir it varsa Gəlib tapıb qapar məni Arzum içimdə qəribdir Sinəmdə qəm göyəribdi Yuxuma ilan giribdi Yəqin çalar umar məni Umar məni Bilinmir əç uzaq yaxın Çoxum yoxdur raza baxın Damarımda narağı Öldürər bu damar məni Bilinmir əç uzaq Çoxum yoxdur azabaxım Öldürər bu damar məni Sözdən sirdən usanmışam Fitnə girdən usanmışam Tanrım yerdən usanmışam Öz yanına apar məni Xəyallarım ələk vələk Yoxumda min fitnə fələk Mənim tək qalıb tək Öz özündən omar məni Omar məni Bilinmir əç uzaq yaxın Çoxum yoxdur aza baxın Damarımda nalakı öldürər bu damar məni Bilinmir əç uzaq yaxın Çoxum yoxdur aza baxın Damarımda nalakı öldürər bu damar məni Min nəfərə Bir dərd olsa, hökmən gəlib tapar məni Yer üzündə bir it varsa, gəlib tapıb qapar məni Bilinmir əç, bilinmir əç Uzaq yaxın, çoxum yoxdur aza baxın Damarımda nalakı öldürər bu damar məni Çoxum yoxdur aza baxım Damarımda nalakı Öldürər bu damar məni Təşəkkürlər. Çox sağ ol, intizar. Çox gözəl ifa, maşallah. Yəni, ifaya söz yox.
Biz isə səhər şahının ikinci saatindən bir daha tamaşaçılarımızı salamlayırıq. Sabahınız xeyirli, gününüz uğurlu, əhvalınız xoş keçsin inşallah. Bu belə də olacaq, tək ki biz özümüz özümüzə inanaq və hər şeyin yaxşı olmasına inanaq və pozitiv enerjimizi heç bir zaman itirməyək. Bugünkü qonaqlarım da bir-birindən maraqlıdır. Çox, yəni balacadan böyüyə, az yaşlı muğam ifaçıları və artıq bir 7-8 il məşğul olan bizim bax bu gənc ifaçılarımız. Mən demək istəyirəm, bax 2008-ci ildə UNESCO Azərbaycan muğamını bəşəriyyətin şifahi və mənəvi irsinin şedevri kimi qəbul elədi. Yəni bu siyahiyyət qəbul elədi və bununla bir daha elə bədii muğamın təkrar olunmazlığı bir daha təsdiq olundu. Və mənə elə gəlir ki, dünya muğama bu cür qiymət verirkən bizim ifaçılarımız, bax indi balacalara mən üzümü tuturam ki, görün nə qədər onların məsuliyyəti artıq olmalıdır ki, bu adı daim yaşatsınlar. Allah. Elə deyilmi? Elədir, bəli. Doğrudur. Yəni bunu o zamanlar Qurban müəllim, o zamanlar bu məclislər keçirilmiş, yəqin ki, siz məndən daha yaxşı bilirsiniz. Məclislər qurulurmuş, yəni ta 18-ci əsrdən belə, yəni 19-cu əsrdə məclislər keçirilmiş və orada sazəndələr, şairlər yığışılmış və həmçini də xanəndələr də gəlmiş. Və çünki bu muğam nədir? Muğam musiqi ilə şeirin vəhdəti deməkdir. Yəni birliyi deməkdir. Təbii, əsaslar olsun ki, belə məclislər artıq qurulmur, artıq konsertlərdir, böyük müsabiqələrdir. Həcmli, bəli, müsabiqələr, böyük həcmdəki bu, o həmin bu konsertlər də təşkil olunub. Bəli, yəni o zaman, vardı, bəli, bugün burada bizim dəyərli şairimizin, yəni ədəbiyyatşünasımızın olmağı mənə gəlir ki, lap yerinə düşdü. Həm muğam, İnan mənim də ürəyimdə. Valla, həm muğam, inanmadım. Həm Qurban müəllimin bugün buradakı iştirakı çox xoş oldu. Yəni, mən çox istəyərdim ki, Qurban müəllim, bilirəm ki, sizin gözəl kitablarınız var, gözəl şeirləriniz var. Bir səhər-səhər bir şeir sizdən dinləyərdik. Yerinə düşər. Mən Qarabağ bülbülləri deyəndə bayaq da dedim. Bir o nüansı qeyd edeyim sizin üçün. Qarabağ bülbüllərinin ikinci böyük bir vəzifəsi də var. Ən böyük vəzifəsi vətənpərvərlik və vətəndaşlıq hissini aşılamaq. Bu çox böyük hissdir. Nə vaxt olsun o çəkilişləri, o keçmiş çəkilişləri, indiki çıxışları dinləyəndə bu Qarabağ bülbülləri Azərbaycan mədəniyyətində, Azərbaycan muğam məktəbində çox böyük bir məktəb yaratdı, ənənə yaratdı. Sonradan uşaq ansamblara yarandı. Uşaq dərsgah məclisləri düzəldisi dediyiniz kimi, sonradan elə bir çox möhtəşəm dediyiniz kimi, o UNESCO gəlib çıxmaq elə belə deyil. Təbii ki, illər. O illər lazımdır, böyük lazımdır, həm də orada bir ictimai siyasi iş lazımdır. Bəli, bəli, bizim bəli. O birinci xanımımızın işi idi o, onun zəhməti idi o ki, gəldi çıxdı ora. Və görürsünüzmü, həmən festivallarda muğam festivalı, hamısında o münsiflər heyəti gedirlər yerədə kiçik uşaqlar da, səsi olan uşaqlar da seçib gətirirlər. Bax, o ənənə, Qarabağ bülbüllərinin ənənəsidir, orada indi davam edirik. Orada və böyük ənənədir. Mən istərdim ki, orada mən istərdim ki, Qarabağ bülbülləri bu ansamblına dövlət statusu verilsin. İnşallah. Birbaşa dövlət statusu verilsin və çünki bu Qarabağ bülbülləri 40 ildən artıq yaşı var ya, bu bülbüllərin. İnşallah. Öz qocalmırlar. Amma qocal. İndi ki mən şeir istəyirsiniz. Mən bir şeir oxumaq istəyirəm burada. Görüm tapacaq mı? Mənim bir arzum da var. Buyurun. Ürəkdən deyirəm. Və o gün olsun ki, inşallah, mən bax bu Qarabağ bülbüllərinin səsi elə Qarabağdan gəlsin. İnşallah. O olacaq, o olacaq. Tam, yəni, içimdən deyirəm, səmimiyyətimdən deyirəm. O olacaq. İnşallah, bax, bu səsləri, bu avazları biz Qarabağdan bu deyək. Şeiri mən elə musiqinin əlaqədar olduğuna görə, bura vətəndir mi, balam? Belə adanı şeir. Bura vətəndir, balam, gülü bitəndir, balam, əlim çatandır, önüm yetəndir, bura vətəndir, bura vətəndir. Misraları ilə başlanan məşhur mahnını, İlahidən gələn bir səslə oxuyan, heç bir fəxri adı olmayan, amma mənim ən ünlü xalq artisti hesab etdiyim, əqidəsindən dönməz Akif İslamzadənin və səsinin ecazı möcüzə olan Xanşunisq şərəfində xalq artisti Qədir İslamovun oxuduğu olmaz-olmaz mahnılarının ovqatı ilə səsləşmə. Ovqatı səsləşmişəm, onda Qədir İslamov rəhməti sağdır hələ. Bura vətəndirmi, balam? Gülü bitirsə hanı?
əlim çatmırsa, ünüm yetmirsə, bura vətəndirmə balam. Qarabağsızam, Şuşasızam. Qarabağın toy evi ağdamsızam. Pənaxanın gör evi imarətsizəm. Vətənim olan yerdə vətənsizəm. Cibimdə kimlik vəsiqəsi, amma kimsəsizəm. Ağdamsızam, Şuşasızam, xansızam. Sızım-sızım sıldayan bir sazam. Qürbətə düşən bir daşam. Özgə daşlara yoldaşam. Bu da bir aldanış. Vətənsiz də daş olarmı? Vətənsiz də vətəndaş olarmı? Ağdamsız da, Şuşasız da vətən olarmı? Vətəndən ayrı tən olarmı? Qədir Rüstəmov, qaqa. Qədir Rüstəmov, qaqa. Qaqa, olmaz, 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 olmaz deyirsən. Vallah, belə olmaz. Billah, belə olmaz. Olmaz, qardaş, olmaz. Əlbəttə olmaz, əlbəttə olmaz. Sizin duanıza mən qoşuluram. Gün olsun gün, bu olmazlar, olar olsun. Bu olmazlar, olar olsun. Qarabağ bülbülləri qoy o cıdır düzündə. O ərim gəldində, o imarətin o güllər açan dövrəsində cəhcəh vursunlar canlı. Murad müəllim, siz öz bax bu tələbələrinizdən nə dərəcədə razısınız? Yəni, 45 il az bir zaman deyil, bir iqidin ömrüdür. Sizlər necə tələbələri görmüsünüz? Mən çox üzr istəyirəm, yəni sualımın cavabını bir az sonra istəyəcəm. Bizim bir rubrikamız var, onu da izləyək, bir sağlamlıq rubrikamız var. Çünki əsas önəmli amillərdən biri də sağlam həyatdır. Hamımız üçün vacibdir, sağlam can sağlığımız. İzləyək, sonra davam edəcək. Sonsuzluq faktoru dəqiqləşəndən sonra qadın sonsuzluğunda faktor, uşaqlıq faktoru ola bilər, yumurtalıq faktoru ola bilər, endokrin faktor, infeksiyon faktor, metabolik faktor və ekstra genital xəstəliklər nəticəsində yaranan sonsuzluq faktoru geniş spektrdə araşdırılır və müayinə tam başa çatdıqdan sonra ona uyğun proqramma, müalicə proqramması həyata keçirilir. Metabolik sonsuzluqla yanaşı idiopatik sonsuzluq da qeydə alınırsa, idiopatik sonsuzluğun tam müayinəsi və müalicəsi üçün fərqli bir proseduralar təyin olunur. İdiopatik sonsuzluq deyəndə səbəbi məlum olmayan sonsuzluq nəzərdə tutulur. Tibbin son texnoloji avadanlıqlarının göstərdiyi nəticələrə əsaslanaraq artıq idiopatik sonsuzluq məfhumu aradan götürülmüşdür. Yəni biz klinikada bu avadanlıqlar vasitəsilə, bu araşdırmalar, laborator diaqnostik metodlara əsaslanaraq idiopatik sonsuzluğun artıq tam diaqnozunu qoyuruq və yeni müalicə proqramları həyata keçiririk. Kişi sonsuzluğunda ən böyük unikal müayinə metodu sayılan spermanın sitokimiyəvi müayinəsidir. Spermanın sitokimiyəvi müayinəsində artıq həmin kişinin mayalandırma qabiliyyətinin olub-olmaması və mayalanmış döl yumurtasının sonradan embriyon əmələ gəlmə qabiliyyəti və embriyonun sonraki inkişafı, sonraki mərhələlərdəki inkişafı haqqında əvvəlcədən məlumat bilmək olur. Yəni, spermanın sitokimiyəvi müayinəsi unikal metod sayılıb, bugünkü müasir dövrdə kişi sonsuzluğunun haqqında tam məlumat verir. Kişi sonsuzluğunda eyni zamanda xayaların doplerografik müayinəsi, prostat vəzində olan spesifik və qeyri-spesifik iltihabı proseslərin araşdırılır və xəstəyə düzgün informasiya verilir. Birinci sonsuzluqda əsasən endokrin sistemi nəzərə alınır, xəstənin ümumi anamnestik məlumatlarına əsaslanıb, tam araşdırılma aparır, digər orqanlarda, toxumalarda hansı patoloji proseslər varsa onları nəzərə almaqla xüsusi müalicə proqraması təyin edilir. İkincili sonsuzluqda mütləq boroperitonal faktor araşdırılır və anamnestik yenidə məlumatı hormonal statusa əsaslanıb xüsusi müalicə proqraması təyin edilir. Müalicələrin içərisində ömür klinikasının özünün xüsusi müalicə metodları var. Müasir fizioterapevtik müalicələr, palçıq müalicələri, balinoterapiyalar, orqanizmin metabolizmini normallaşdıran, tənzimləşdirən eleksiroterapiya
müalicəsi təyin edirik. Sonsuzluğun bir səbəbi də immunoloji sonsuzluqdur. Qadın orqanizmində antispermal antitel və eyni zamanda uşaqlıq boynunda olan seliyin müayinəsi antispermal antitel haqqında immunoloji sonsuzluq haqqında məlumat verir. Bundan başqa unikal bir müayinə metodunu mən söyləmək istəyirəm. Bu ailə cütlüyünün hər ikisində toxuma uyğunsuzluğu müayinəsinin tədqiqatı aparılır. Bu zaman cütlüyün bir-birinə uyğun gəlib-gəlməmələri haqqında geniş informasiya almaq olur. Və mən təşəkkürlərimi çatdırmaq istəyirəm bizim dəyərli sponsorlarımıza. Sonra isə qısa reklam fasiləmiz olacaq. Elə bir fəsildə, təbii ki, təşəkkürüm Ömür Klinikasıdır bizim dəyərli sponsorumuza. Və hal-hazırda yaz fəslidir və qan təzyiqindən əziyyət çəkən insanlarda tez-tez bax, bu təzyiqin ya aşağı düşür, ya qalxır. Bu da insanlarda diskomfort yaradır təbii ki. Ən yaxşı metod bax, bu hallarda nədir? Zəli ilə müalicə. Yəni, özüm də eləmişəm, ona görə bilirəm, təzyiq dediyə yox. Bir çox xəstəliklərin dərmanıdır, bax bu. İstər qadın xəstəlikləri olsun, istər digər orqanlar olsun, bir çox orqanlara həmçində qan təzyiqi üçün daha yaxşıdır. Bax, zəli ilə müalicə, təbii müalicə metodudur. Bunu da Ömür Klinikasında yüksək səviyyədə həyata keçirirlər. Odur ki, yaz fəslində əsl məqamıdır, mən sizə məsləhət görürəm. Ki, buyurun, Ömür Klinikasına müraciət edin. Təşəkkürlər. Başda Gülnar xanım olmaqla bütün həkim heyətinə buradan salamlarımı çatdırıram. Digər təşəkkürüm də Saniyədir. Rayon və şəhər qeydiyyatında olan şəxslər sadəcə şəxsiyyət vəsiqənizlə siz Saniyə mağazalarından məişət və texnika avadanlıqlarını çox sərfəli kredit şərtliklə ala bilərsiniz. Qısa reklam fasiləmiz var, sonra davam edəcək gözəl ifalarla bizimlə qalın. Davam edirik. Murad müəllimə sual verdim. Murad müəllim, bax, nə dərəcədə siz bax, balaca bülbüllərin səsindən razısınız? Bax, indiki uşaqların məsuliyyətindən, muğama olan o yanaşmalarından, muğama yanaşma tərzini nə dərəcədə çox yaxşıdır. Mən kollektivimizdə çox üzvü var, amma ən balacaların birini seçdim, gətirdim. Yəni, müşahidəçi gətirmədim. Dedim, bunlar səsən ulaşır, eləsin. Elə qulaq asaq görək. Aslında, vaxtilə anası tələbəm, bəli, indi də balası. Nəvədir, vaxtilə anası tələbəm, balası tələbəm. Mən çox xahiş edirəm ki, aslında biraz ifadəsi sonra bax o balaca ülvi balanı istəyirəm. Saçın ucun hörməzlər, gülü sulu deməzlər, sar gəlin. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər, sar gəlin. Bu sevda nə sevdadır, səni mənə vermezlər, neynməm anaman, neynməm anaman, sağ gəlin. Bravo, təşəkkürlə, aslında çox sağ. Hələ aslında xəstə idi ya, bax bu xəstə səsinə. Balaca sağdır, nə aşağıdan oxudu. Zamanımıza qanayət edin. Dur, əqə, bərtdən, dur, bərtdən. Necə rahatdır sənə, o cür də ifa ilə, yaxşı? Bərtdən, ara otur. Hə, başda. Başda. Gül açılanda yazılır bəh, bəh, bən, kədənim qəlim azalır bəh, bəh, bən, gözədə işvən azalır bəh, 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 gəl gə gözəl yə sevirəm səni, gəl gə gözəl yə Ay, təşəkkürlər. Sağ olun, sağ olun. Biz balaca balamız da qalıb, Muradəm, onu da dinləyək. Bir də zildən qalq ayağa. O qardaşımızı da dinləyək. Bəsdən zildən. Hə, balam. Rahat ol. Ya Artıq o
başlayanda bilinir. Bunun ardı necə gələcək. Eşq olsun sizlərə. İntisar xanım, sizin ifanızı dinləmişik. Bizim bugünkü, bax, burada qardaşımız, Teymur qardaşımız, lal dinməz oturdu. Teymur, səni, bax, istəyirəm, səni də işidirmək istəyirəm. Yəni, ifanı yox. Tanışa məndən inciyirdilər ki, Murad Vəli, bizi çıxarmışsan televizorə. Gözəm vaxtı üzü gəlir. Teymur, yaxşı, müəllimin fikrini dinlədik. Sənin, ümumiyyətlə, bax, bu məktəbə, bu muğama, ümumiyyətlə, artıq siz neçə illərdir ki, hazırlaşırsınız bu məktəbin şagirdlərisiniz. Sizin necədir, bax, münasibətiniz? Razısınız mı? Əlbəttə ki, mən birinci növbədə Murad müəllimdən çox razıyam. Murad müəllim bütün tələbələri ilə öz balası kimi rəftar edir, yəni öz ailəsi kimi, uşaqlarına, hamı ilə mehriban, səmimi. Siz onun balalarısınız, Murad müəllim balalarısınız. Hamı ilə səmimi münasibət saxlayır, uşaqları məşq zamanı yaxşı davranır, bilirsiniz. Bunlar hamısı uşaqlar balacadır, mən də balaca vaxtı olanda Murad müəllim bizim, necə deyim, qəlbimizi qırmırdı da. Uşaq idiq. İndi ola bilər yəni, ki, razısan. Onu deyək ki, mənim İsmailli yadigarımdır. Mən Ağdamdan çıxanda İsmaildə qalmışam 9 il. Oradan da bax o, orada məşq eləmişik. Bax burada bir nədir. Çox təşəkkür edirəm bu gün gəldiyinizə görə. Hər birinizə təşəkkür edirəm. Efirimizə rəq qatdınız. İntisar, sənə də uğurlar, bütün digər bütün bax buradakı uşaqlara da uğurlar. Sizdən ifa dinləyək və biz bu günlük sizdən sağollaşırıq. Özünüzə yaxşı baxın. Gözəl əhval ruhi arzu edirəm hər gün olduğu kimi. Sağ ol. Gərək yarın dedinə, ala yalvara yalvara, hərdən incimiş önlünü, ala yalvara yalvara. Yarı gərək yarın dedinə, ala yalvara yalvara, hərdən incimiş önlünü, ala yalvara yalvara. Yara yalvara yalvara, qaldım yalvara yalvara, yara yalvara yalvara, qaldım yalvara yalvara. Az qalmışdı toyumuza, yar saxladı gələ yaza. Məndə qaldım insafsıza, yenə yalvara yalvara. Az qalmışdı toyumuza, yar saxladı gələ yaza. Məndə qaldım insafsıza, yenə yalvara yalvara. Yara yalvara yalvara, qaldım yalvara yalvara. Yarma yalvara yalvara, qaldım yalvara yalvara. Aşıq deyər aynə vrəsə, vəfa gərək sivən kəsə. Məndə qaldım sözüm üstə, yenə yalvara yalvara. Aşıq deyər aynə vrəsə, vəfa gərək sivən kəsə. Məndə qaldım sözüm üstə, yenə yalvara yalvara. Yara yalvara yalvara, qaldım yalvara yalvara. Yarma yalvara yalvara, qaldım yalvara yalvara. Yara yalvara yalvara. Qaldım yalvara, yalvara, yenə yalvara, yalvara, qaldım yalvara, yalvara.